Salam, Real İntervyu efirdədir. Mayanın 12-sində və 13-də Heydər Əliyev Fondunun təşkilatçılığı ilə Şuşada Xarı Bülbül Musiqi Festivalı keçirildi və həmin festivalın iştirakçılarından biri Azərbaycan Respublikasının əməkdar artisti, eyni zamanda Münhen Yeni Filarmoniyası Orkestrının baş dirijoru Fuad İbrahimov Real İntervyunun qonağıdır. Hər vaxtınız xeyir olsun, Fuad bəy. Hər vaxtınız xeyir. Doğrudan da çox xoş və çox qürurlu bir tarix yaşadıq. İlk növbədə əlbəttə ki, gəlin sizin konkret ifanızdan danışaq. Yəni orada sizin ifa etdiyiniz musiqi nömrəsindən və ümumiyyətlə proqramın zənginliyindən. Daha sonra isə bir sıra vacib məsələlər var ki, onları burada müzakirə edəcəyik. Bəli. Biz hamımız böyük səbirsizliklə həmin günü gözləyirdik və xoşbəxtlikdən bugün gəldi, çatdı. Mən bu 30 il ərəfəsində həmişə böyük arzum olub Azərbaycan Kapriçosunu, Fikrət Əmirovun bu əsərini Şuşada, Cıdır düzündə ifa eləmək. Və əlbəttə ki, təəssüratın, yəni sözlə ifadə olması bir mümkünlüyü yoxdur ki, həmin an biz nələr yaşadıq hamımız. Orkestr, musiqiçilər, dinləyicilər, şəxsən mən özüm, yəni yəqin ki, böyük dahi şair olmaq lazımdır ki, onu qəzəllərlə gözəl ifadə eləyəsən, sözlə ifadə eləyəsən deyil. Çox xoşbəxt bir an yaşadıq hamımız. Fuad müəllim, gəlin elə birbaşa mətləbədə keçək. Çünki sizin sosial şəbəkədəki bir fotonuz çox böyük diqqət cəlb elədi və inanın ki, özünüz də yəqin ki, müşahidə etdiniz, paylaşımların sayı hesabı yox idi. Söhbət sizin Məscidir düzündə həmin o keçmiş 30 il əvvəlki fotonu göstərməyinizdən gedir. Gəlin o fotonun çəkilmə tarixindən danışaq və onun bugünlə təbii ki, əlaqəsindən. Əvvəla vurgulamaq istəyirəm ki, mən bütün siz dediyiniz paylaşımlar dünən axşam gördüm. Çünki Bakıya dünən axşam qayıtdıq. Mənim üçün bu şəkilin internetə düşməsi böyük bir şok oldu. Çünki mənə zəng elədilər ki, Fuad, internet sənin şəkillərinlə hər yerə hara girirsə, ya daxil olursan orada şəkillərdir. Yəni, mənim üçün çox gözlənilməz oldu bu. Sonradan bildim ki, Baku Media Center bu şəkili paylaşıb və şəkilin də müəllifi Vüqar bəy İbadov. Yadımdadır ki, şəkli çəkdilər, amma onun paylaşılacağını heç gözləmədim. Hətta çox qəribədə onu tutmuşdunuz o şəkli də belə. Bəli, Vüqar bəyin fantaziyasıydı. Çünki mən Vüqar bəyə göstərdim ki, baxın, mən burada durmuşdum bu yerdə də, 91-ci ildə. Amma həmin an onu çəkib, sonra onu paylaşacağını heç ağlıma gəlməzdi. Yenə vurğuluyam, heç internet yox idi ki, bu mənə, necə deyim, gözlənti olsun mən tərəfdən. Ona görə dünən axşam bu paylaşımları görəndə, kommentləri oxuyanda əlbəttə çox sevindim. Amma yeri gəlmişkən həqiqətən vurgulamaq istəyirəm. Sevinç hissi ilə bərabər əlbəttə şəhidlərimizlə əlaqədar kədər hissi də çoxdur. Yəni təbəssüm üzümdə olsa belə heç bir an yadımdan çıxarda bilmirdim ki, bu torpaqda nə qədər bizim əskərlərimiz vuruşub. Prezident elə ilk növbədə dedi ki, həmin o şəhidlərimizin xatirəsini bir dəqiqə eskufla yad edək. Bəli, bəli, bəli. Yəni, sadəcə bütün dinləyicilərimizlə bölüşmək istəyirəm ki, bizim hər birimiz, yəni orada o sevincisini yaşayaraq, əlbəttə ki, şəhidlərimizin ruhunu da anırdıq və İqidlərimizin, sağ olan iqidlərimizin canına dua edirdik, qazilərimizin, hər birinin. Yəni, onlar olmasa, onlar vuruşmasaydı bugün biz orada o hissləri yaşamazdıq. O şəkilə istəyirik qaydasız. Neçənci ildə çəkilib o şəkil dəqiq? Yeri gəlmişkən, çox sağ olun, vurguluyorsunuz. Mən dünən oxudum, deməli, internetdəki, hamı yazır, necə oldu bəs bu çıxa-çıxda iki daşın arasında şəkil çəkdirib vertolyotla. Əslində elə olmayıb. Vertolyot həmişə Şuşaya gəlib gedirdi. Özdəki axır vaxtlarda, yəni cəryanın qaynadığı vaxtlarında daha çox gəlib gedirdi. Və biz uşaqlar harada olurduq olaq, həmişə o səsi gələn kimi qaçırdıq Cıdır düzünə ki, baxaq o necə enir. Əlbəttə çatdırmırdıq, vertolyot bizdən tez enirdi. Amma orada mütləq gözləyirdik onun uçmağını. Bu deməli 91-ci ilin iyun ayında
olmuşdu. 91-ci il iyun ayı. İyun, yay. Bəli, bəli, yay ayıydı, amma gərgin vaxtlar idi, çox gərgin vaxtlar. Bizim də uşaqların sevinci elə ondan ibarət idi ki, səhər zirzəmidən çıxaq, yəni padvaldan da bütün axşam həyəcan sıqılan olurdu. Mən özüm ailəmlə, qonşularımızla hər axşamı biz o zirzəmidə keçirirdik, evin altındakı. Ona görə səhər evdən çıxan kimi məktəb yox, heç nə yox. Biz ora qaçırdıq, bura qaçırdıq, hara raket düşüb, nə olub, nə olmayıb, baxırdıq. Və vertolyotun gəlməyini işləndə, əlbəttə o tərəfə də getdik. Və o şəkil orada çəkilmişdi. Bəli, bizi isə ailəmi və yəni bir çoxlarını yanvar ayında, 92-ci ilin yanvar ayında, yəni qış aylarında, bəli, qış aylarında. Amma o şəkildə artıq yay hər halda bir bağlantı tapıblar amma yenə də. Bəli, amma yenə də istəyirəm ki, hamı anlasın ki, bu şəkil məhz 91-ci ilin yayında olub. 9 yaşım var idi, çünki mən 82-ci ilin sentyabrından adı olmuşam. Yəni 10 yaşına keçiddə idim də, 92-ci ilin sentyabrında artıq 10 yaşım olurdu. Formel, ümumiyyətlə, bax, uzun illər Almanya'da çalışmasınız, bugün də bayaq qeyd etdiyimiz kimi əlaqələriniz var orada, yeni Filarmoniyanın baş dirijorusunuz. Bax, Qarabağ həqiqətləri bu illərdə Azərbaycan təkcə bizim informasiya cəbhəmizdə yox, həm də mədəniyyətimizdə bir əsas təbliğat vasitəsi oldu, mübarizə meyarları oldu. Bəs bugündən sonra nələr dəyişir? Bax, elə Xarı Bülbül Musiqi Festivalı nələri dəyişəcək? Tutaq ki, elə Fuad İbrahimovun xarici beynəlxalq aləmdəki məhz dirijorluq fəaliyyətində, musiqi fəaliyyətində, musiqiçilik istiqamətində. Aydındır. Bu indiyənə qədər yəni bizim məsuliyyətimiz çox idi hər birimizin. Yəni hərə öz döyüş bölgəsində sözünü deyirdi. Bizimki də səhnələr idi. Yəni dünyanın 42 ölkəsində bugünə qədər olmuşam. Müxtəlif orkestrlərlə çalışmışam, həmişə də imkan daxilində çalışmışam bizim əsərləri təbliğ eləmək. Bugün isə bu məsuliyyət 10 qat artır. Çünki bizi bütün dünya tanıdı. Bir güclü dövlət kimi, alnı açıq, üzü açıq, həqiqət uğrunda qələbə çalan ölkə kimi bizi bütün dünya tanıdı və bundan sonra əlbəttə biz bizim mədəniyyətimizi, tariximizi daha çox təbliğ eləməliyik. Ona görə indən sonra çalışacağıq daha da çox bizim əsərlər səslənsin. Capriccio-nu mən 2009-cu ildə Almanya'da ilk dəfə ifa eləyəndə yadımda da oradakı həm orkestrin, yəni musiqiçilərinin, həm tamaşaçıların reaksiyası mənim həmin günü, həmin an gözlərindən yaş gəldi konsert zamanı. Hələ o vaxt, 2009-da. Hələ o vaxt, çünki mən anladım ki, mənim o arzum hansını ki, öncə vurğuladım Şuşada ifa eləməyi, artıq bir qismi, bir balaca qismi gerçəkləşib. Çünki Almanya'da, yəni heç gözləmədiyim bir yerdə bu əsəri ifa eləyirəm və daha çox ruh gəldi ki, inşallah mən o əsəri Şuşada ifa eləyəcəm inşallah və yenə deyirəm, sözlə ifadə eləyə olması deyil bu hisslər. Bax, Xarı Bülbül Musiqi Festivalının gələcəkdə beynəlxalq miqyasda keçirilməsi, yəni bu artıq məsələlər müzakirə olunur, elə biz informasiya olaraq da əldə edirik ki, doğrudan da artıq gələn il festivalın öncəki formatı, sovet dövründəki formatı bərpa olunacaq, çünki o vaxtı bilirsiniz, məlumatınız var ki, beynəlxalq səviyyədə idi, dünya ölkələrindən gəlirdilər. Bax, istəyərdik ki, bax, bu formatı görək, necə görür Fuad İbrahimov? Bax, beynəlxalq Xarı Bülbül Musiqi Festivalı formatını. Düşünürəm ki, ümumiyyətlə, festival təbliğat üçün böyük əhəmiyyət daşıyır və bu festivalın gələcəkdə beynəlxalq təbəqədə keçirilməsi çox gözəl təşəbbüsdür. Festivalın ümumiyyətlə yenidən bərpa olunması cənab prezident tərəfindən sərəncam verilməsi çox ürək açandı və artıq təsəvvür eləyirəm ora gələn bütün əcnəbi orkestrlar, musiqiçilər, dahi musiqiçilər də gələcək, bilirəm. Yəni, bizlə bərabər o səhnədə, o gözəl məkanda əcnəbi musiqiçilər də bizim sevincimizi bölüşəcəklər və bu isə o deməkdir ki, onların tanışları və s. və ilaxır, hamı bizim gözəl musiqini, bizim gözəl Şuşanı, Qarabağı tanıyacaqlar.
Məhz bu cəhətdən, yəni bu festivalın bərpa olması çox gözəl bir yeri gəlmişkən, əcnəbi həmkarlarınızın maraqları oldu mu? Yəni, göstərdiyi tutaq ki, o maraq oldu mu? Bax, bu son günlərdə, məsələn, festivalla bağlı. Bəli, bəli, mənim 14 ildə... Hər halda əlaqəniz var, yəni Almanya ilə. Əlbəttə, 14 il ərzində əlbəttə çox əlaqəm olub. Hətta düşmənlər tərəfindən, yəni bilirsiniz, Avropada olduğun zaman onlarla rastlaşmamaq mümkün deyil. Və ona görə mən indi bilirəm ki, onlar hamısı mənim, yəni əlaqəm, bilirsiniz də, Facebookda bir dostun olanda, onun dobrisi dostu və s. hamısı hər şeyi görür. Sosial şəbəkələr, alqoritmlər bilirik necə işləyir. Ona görə çox sevinirəm ki, bütün bizim dostlarımız və o cümlədən düşmənlərimiz bu sevinclərimizi bizdən görürlər və sevinən sevinir, sevinməyən isə necə deyərlər? Aydındır. Və son olaraq da, baxın, biz danışırıq milli mədəniyyətimizdən, yəni milli mədəniyyətimizin o nikbinliyə köklənən bir istiqaməti, bir ruhu elə bilin ki, yarandı. Bəli. Bax, bundan gəlin danışaq çox qısa, sizin sadəcə olaraq ümumilikdə Xarı Bülbül Festivalının milli mədəniyyətimizdəki rolu, bundan sonra milli mədəniyyətimiz necə dəyişəcək, mədəni təfəkkürümüz necə dəyişəcək? Bilirsiniz, hər şey bir örnəkdir də insan üçün və bizim dahi musiqiçilərimizin bu festivalda çıxış eləməyi görün nə qədər adama, nə qədər gənc nəslə bir örnək olur. Polad Bülbüloğlu o cür gözəl çıxışı, Fərhad müəllimin gözəl çıxışı, Rauf Abdullayev bizim canlı qarifiyyimiz, qarifiyyimizlərdən biri. Maestro Rauf Abdullayev, yəni Alim müəllim, Alim Qasımov. Yəni bu insanların çıxışları əlbəttə ki, bizim mədəniyyətimizin inkişafı üçün Bəli. Böyük bir örnək olacaq. Və çox arzu edərdim ki, bizim gənc nəsil həqiqətən musiqisini, milli musiqisini həmişə uca saxlasın. Bu bizim tariximizdir. Fadim Əm, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və öz təəssüratlarınızı bölüşdüyünüzə görə. Hərçənd təbii ki, bu təəssüratları sözlə ifadə etmək mümkün deyil. Bəli. Amma hər halda yenə də bu qısa vaxt ərzində çalışdıq ki, siz nələrisə bizə anladasınız. Çünki hələ də o, necə deyim, hisslərlə yaşayırsınız, hələ də o, elə bil ki, ruhən cızır düzündəsiniz. Minnətdarıq. Çox sağ olun, çox minnətdarım, təşəkkür edirəm. Qeyd edək ki, may ayının 12-sində və 13-də Heydər Əliyev Fondunun təşkilatçılığı ilə Şuşada Xarı Bülbül Musiqi Festivalı keçirildi və elə Real Intervinin də həmsöhbəti Azərbaycan Respublikasının əməkdar artisti, eyni zamanda Münhen Yeni Filarmoniya Orkestrının baş dirijoru Fuad İbrahimov idi. Yeri gəlmişkən, Fuad İbrahimov özü də Şuşadandır və biz Fuad İbrahimovun təəssüratlarını öyrənməyə çalışdıq. Salamat qalın.